Şəkidə yetkinlik yaşına çatmayan hamilə qalan qızla bağlı təfərrüat məlum olub. Oxuaz xəbər verir ki, Şəki rayon Mərkəzi Xəstəxanasının ginekologiya şöbəsinə Göygöl rayonunda anadan olmuş Şəki rayonunun Suçma kəndində yaşayan 2003-cü il təvəllüdlü Q.N gətirilib. Suçma kənd icra nümayəndəliyindən Oxuaza verilən məlumata görə qız erkən yaşda ərə gedib. Belə ki, Göygöl rayon sakini Q.N Suçma kənd sakini 22 yaşlı Babayev Bilal Möhəbbətoğlu ilə rəsmi nikah olmadan birlikdə yaşayıblar. Q.N səhhətindəki problemlərlə bağlı həkimə müraciət edib. Nəticədə onun hamilə olduğu məlum olub. Fakt araşdırılır.